Qarışqaların həyat tərzi və vəsiyyəti. Quran-Kərimin Nəml surəsindəki ayəyə nəzər yetirək. Bir gün Süleymanın cinlərdən, insanlardan və quşlardan ibarət ordusu toplandı. Onlar zərqə-zərqə düzülüb nizamla gedirdilər. Nəhayət onlar qarışqa vadisinə gəlib çatdıqda bir qarışqa dedi: "Ey qarışqalar, yuvalarınıza girin ki, Süleyman və ordusu özləri də bilmədən sizi tapdıb məhv etməsinlər." Keçmişdə bəzi insanlar Quranı qarışqaların birbiri ilə ünsiyyət qurmasından bəhs edən sehrli bir nağıl hesab edərək ona istedadırdılar. Son zamanlarda aparılan araşdırmalar isə qarışqaların erkən dövrlərdə insanlara məlum olmayan hər tərəfi ilə bağlı bir neçə faktor ortaya qoydu. Araşdırmaları əsasən heyvan və həşəratların içərisində insanların həyat tərzinə ən çox bənzəyən qarışqalardır. Qarışqalarla bağlı araşdırmaların aşağıdakı nəticələrindən də bunu görmək mümkündür. 1. Qarışqalar, ölü qarışqaları insanlara bənzər bir tərzdə bastırırlar. 2. Onlar idarətçi, nəzarətçi, usta, fəhlə kimi işçilərdən ibarət məharətli əmək bölüşüsü sisteminə malikdir. 3. Öz aralarında söhbət etmək üçün tez-tez görüşürlər. 4. Qarışqalar qabaqcıl önsilət metoduna malikdir. 5. Bir-birlərlə mal alış-verişi etdikləri bazarları var. 6. Qışda uzunmüddətli təxıl tədarüki görə bilirlər. Və əgər taxıl zoğ verərsə, sanki bu vəziyyətin davam etdiyi halda taxılın çürüyəcəyini bilirmiş kimi onun köklərini kəsirlər. Tədarrük etdikləri taxıl yağış səbəbindən islanarsa, taxıllarını qurutmaq üçün gün işığına çıxarırlar. Onlar quruyan kimi qarışqalar rütubətin taxılın kök sisteminin inkişafına və nəticədə çürüməsinə səbəb olacağını bilirmiş kimi taxılları geriyə çərir apardılar. Bu tipdə digər videoları Gənc Müslim YouTube kanalımızdan izləyə bilərsiniz. Yeni videolarımızdan anında xəbər tutmaq üçün kanalımıza abunə olmağı unutmayın.